su kanunu bütün orta təhsil məktəbləri şagirdlərinin ölkə ərazisində tanıdılması, eyni zamanda onların vətənpərvərlik ruhunda tərbiyəsi, eyni zamanda Azərbaycan tarixi və mədəniyyətinin onların arasında təbliği və bundan əlavə layihənin davamı olaraq təbii ki biz artıq Beyləqan şəhər 1 saylı tam orta məktəblə Oğuz şəhər 2 saylı tam orta məktəbi bugün qardaşlaşdırmaq niyyətindəyik.